Salam əziz şagirdlər. Bugünkü video izahımız 5-ci sinif Azərbaycan dili dərslikindən olacaq. Hansı bölmənin izahıdır? Daha doğrusu, nə izah edəcək? 1-ci bölmənin son hissəsində verilən dil qaydaları üzrə təkrar-təkrara aid suallar var ki, o sualların izahını verəcəyəm. Elə başlayaq 1-ci sual ilə. Qələmimizi seçirik. 1-ci sualda nə deyir? Hansı şeirdə ahəng qanununa tabe olmayan sözlər var? Əhəc qanununa tabe olmayan sözlər deyəndə nə nəzərdə tutulur? Yəni bir şey bir sözdə həm qalın sait də olsun, həm də incə sait olsun. Məsələn, bura yazıram mən qalın saitləri. Bura da yazıram incə saitləri. Baxın, qalın saitlər hansılardı? A, ı, o, və u. Bunlar qalın saitlərimizdir. İncə saitlər hansılardı? E, ə, i, ı, ü. Yəni bir sözdə həm qalın saitlər, həm incə saitlərdən istifadə olunubsa, o söz ahəng qanununa tabe deyil. Baxaq indi. Balama qurban alçalar. Balam sözündə görürsüz, hamısı a saitidir, hamısı qalın saitdir. Demək bu ahəng qanununa tabe sözdür. Qurban sözünə baxaq. Qurban u və a saitlərindən istifadə olunub. Düzdürmü? Baxın, u və a hər ikisi qalın saitdir. Ona görə bu söz də ahəng qanununa tabedir alçalar sözü hamsında a saitindən istifadə olunub. Yəni daha doğrusu bir sözünam bütün saitləri a-dır. Bu da qalın saitdir. Demə ahəng qanununa tabe sözdür. Balam yenə a saitlərdir, ahəng qanununa tabe sözdür. Nəni çıxdı? Vaxt, yəni görürsüz birecalı sözlərdirsə, demə birecalı sözlər ahəng qanununa da tabedir çalar sözündə də hər ikisi a saitidir, təbii ki, ahəng qanununa tabe sözdür. Yenə balama sözü ahəng qanununa tabedir. Qurban sözü yenə qalın saitlərdən ibarətdir, ahəng qanununa tabedir. İnəklər sözünə baxaq. İ-də incə saitdir. Ə-də incə saitdir. Bu ə də incə saitdir. Demək, incə saitlərdən ibarət söz olduğuna görə bu söz ahəng qanununa tabedir. Balam sözü ahəng qanununa tabedir. Nə birinci sözdə ahəng qanununa tabedir. Vaxtda iməkçilər sözü i, ə və ə saitləri var. Üç saitinin üçü də ahəng qanununa tabe olduğuna görə, e, yəni incə sait olduğuna görə bu söz ahəng qanununa tabedir. Sonra, yəni bu şeirdə, bu bənddə bütün sözlər ahəng qanununa tabedir. Keçək baxaq ikinci şeirə. Çiçəklər sözü. Görürsüz burada i, ə və ə saitlərindən istifadə olunub. Görürsüz i Ə, bunlar necə? Nə saitlərdir? İncə saitlərdir hamısı. Demək, ahəng qanununa tabedir. Çiçəklər hala gəldi. A saitləridir, qalın saitlərdir. Ahəng qanununa tabedir. Gəldi. Hər ikisi incə saitdə, ahəng qanununa tabedir. Arılar sözündə a da qalın saitdir, ı da qalın saitdir, a da. Yəni üçü də qalın saitdilsə ahəng qanununa tabedir. Bala sözündə ikisi də qalın saitdir, ahəng qanununa tabedir. Gəldi sözündə ə və i, hər ikisi ahəng qanununa tabedir. Ona görə, yəni incə saitlər ikisi ahəng qanununa tabe sözdür. Nə çıxdıq birəcə sözdə, günah sözü. Baxın, günah sözündə demək hansı saitlərdən istifadə olunubdur? Ü və a saitlərindən istifadə olunubdur. Ü və a. Ü necə saitdir? Baxın, ü. Ü incədir. Əs a necə saitdir? A da qalındır. Demək, birinci bir qalın sait varsa, sözdə həmincə həm qalın sait olanda o söz necə söz olur? Ahəng qanununa tabe olmur. Baxın, ahəng qanununa tabe olmayan söz də elə bu variantdadır. Eylədim sözü görürsüz e, ə və i, hamısı incə saitdir. Ahəng qanununa tabedir. Başıma sözündə də hamısı qalın saitlərdir. Ahəng qanununa tabedir. Bəla sözünə baxaq. Bəla sözünə baxın məndən əvvəl Demək, ə saytı da var, a saytı da var. Ə saytı incədir, a saytı qalındır. Demək, bu sözdə ahəng qanununa tabe deyil. Sonra gəldi sözündə də hər ikisi incə sait olduğuna görə bu söz ahəng qanununa tabedir. Demək, ahəng qanununa tabe olmayan sözlər hansı oldu? Cinah və bəla sözləri. Bu da hansı şərtdə oldu? Yəni bu bənddə oldu, ahəng qanununa tabe olmayan sözlər. Cavab olur ikinci bənddə. Səra. 1-ci sualımıza nizahına baxaq. Hər bir sözün əvvəlindəki samitdir qarşılığı ilə əvəz edib yeni sözlər yaradın. Sait səslərin növlərinə görə təsnif edin. Gül sözünün qarşılığı, yəni deyir, əvvəlindəki samit c-ni. C-ni nə ilə əvəz etməliyik biz? ə samit öz samit qarşılığı ilə əvəz etməliyik. C-nin samit qarşılığı nədir? C-nin, yəni c c dincətlə samitdir, bilirik ki. Çar qarşılığı nədir? Ç. Söz necə olur? Çül olur. C-ni ç-na əvəz elədim oldu çül. 1-ci, yəni samit qarşılığı ilə əvəz etdim. 2-ci hissəyə keçirəm. Deyir, sait səsləri növlərinə görə təsnif edin. Çüldü. Ü burada nədir? Ü incə saitdir və dodaqlanandır. ən yəni, siz necə yazasız yazanda? Gəlin bir dənə burada qəşəng bir boş səhifə açım sizin üçün. Görün deyə. Hə. Baxın, birinci nədən başlayacağıq? Gül sözündən başlayacağıq, düzdürmü? Yazırıq bura gül sözü bu formada yazacaqsınız. C-ni ç-nə əvəz elədim. Yəni öz samit qarşılığı ilə oldu çül. Oldu çül. İndi deyir ki, ikinci hissədə sait səslərin növlərinə görə tələffüz edin. Sait səs burada hansıdır? Ü. Yazıram ki, ü. Dodaqlanan. Dodaqlanan incə saitdir. İncə. Bu birinci sözümüzdür. İkinci sözümüz nədir? Din sözüdür. Baxın sizdə Bağır din sözü. Yazdım bura din. D-nın qarşılığı nədir? T oldu tin. Sonra deyincə sait səsin növünə görə tə, ə, təsnif edin. İni yazdıran bura i incədir. İncə saitdir. Dodağlanmayandır. Dodağlanmayan. Sonra hansı sözümüz gəlir? Köz sözü. K göz. Baxın. Yazıram 3-cü siz səliqəli dəftərlərinizdə əvvəldən sona qədər yazın. göz. Göz çar samitdir, düzdünmü? Cincitli qarşılığı nədir? C. Baxın burada gül c-nin nə ilə əvəz elədim? Ç ilə, demək ç-ni də c-nə əvəz eləyəcəm. Olur göz. Ç-ni c-nə əvəz eləndə göz olur. Səaiti də təsnif edək biz. Ö səitidir, düzdür? Bir dənə ö səitindən istifadə olunub. Ö nədir? İncədir, dodaqlanandır. daha sonra gəldik sözün, küləş sözünə. küləş. Çını nənə əvəz eləyəcəm. Çı çardısa cincitli qarşılığına. K-nın cincitli qarşılığı nədir c? Olur küləş. Burda saytları təsnif edək. Saytlərdən hansı sayt var? Öz saytından istifadə olunubdur. Öz saytı nədir? Öz saytı demək incədir və dodaqlanandır. Daha sonra əl sayıtı da var burada. Əl sayıtı da incədir, amma əl sayıtı dodaqlanmayandır. Dodaqlan maya. 4-cü sözdə yazdık. Gəldik dərs sözünə. Dərs. 5-ci söz. 5-ci söz olur dərs. D hnı dinciftli Dı samitdir. Qar qarşılığı nədir? t. Necə olur? Tərs olur, düzdür? D hnı t nı əvəz eləyəndə Hans saytdan istifadə olunub? Əl saytından, əncə saytı idi, incə idi və dodaqlanmayan. Dodaqlanmayan. Belə yazdım, yadda qalsın. Sonra gəldi boz sözünə 6. Yer yoxdur, mən indi bunu hardan yazım? Yazım burdan. Siz səliqəli şəkildə yazarsınız. Boz sözünü yazıram, boz. Bu nədir? Cincitli samitdir, düzdürmü? B-nin qarşılığı nədir? P. Necə olur? Poz olur. Düzdür? Hansı saytdan istifadə olunub sözdə? O saytından. O qalın saytdır. Və dodaqlanandır. Dodaq la lan belə yazdım. Başa düşün. Sonra tanış sözü. 7-ci yazdım bura. Tanış. Tıq çar səmitdi. Sinciltili qarşılığı nədirdi? Necə olur? Danış. Görsüz t-ni d-nə əvəz etdim, söz oldu, danış. Hansı saitlərdən istifadə olunub? A və ı. Düzdür? A və ı. A qalın, dodaqlanmayan. Dodaqlanmayan saitdir. I da qalındır. I da dodaqlanmayandır. Demək, sözlərimizi bir-bir, e, yəni hərflərin öz qarşılıqları ilə əvəz etdik və sözdə istifadə olunan saitlərindən növlərinə görə təsnif etdik. Bu qədər ikinci sualımız. Keçək üçüncü suala. Üçüncü sualda nə istir bizdən? Tapbultu, kombinat, dəftər, seçki, məntiq, təfəkkür, saqqal sözlərində fərqli tələffüz olunan hərfi müəyyən edin. Tapbultu sözü iç p yanaşı gələndə ikinci p n-nəvəz olunur. Öz cingətli qarşılığı ilə olur. tap, bıl, t. Demək, fərqli tələffüz olunan hərf hansıdır? 2 p. Kombinat sözündə o nə ilə əvəz olunacaq? a-n. Combinat. Demək, fərqli tələffüz olunan nədir? o-dur burada. a-n ilə əvəz olunur. Dəftər sözündə def, der Yəni burada t n ilə əvəz olunur, d n ilə əvəz olunur. Sonra seçici sözünə baxaq, necə olur? Seçci. Fərqli tələffüz olunan nədir? Ç d n ilə əvəz olundu, c n ilə əvəz olundu. Məntiq sözünü yazaq. Məntiq. Görürsüz k n-ı, q fərqli tələffüz olunan nədir? q n ilə əvəz olundu. k n ilə əvəz olundu. Təfəkkür sözündə təfək cür İç iç çığı çı, yanaşı gələndə ikinci n ilə tələffüz olunur. Yəni daha doğrusu ikinci n ilə əvəz olunur. Öz dincitli qarşılığı ilə c ilə. Demək, fərqli tələffüz olunan hərf ikinci ç-dır. Saqqal sözündə də saq qal. Fərqli tələffüz olunan birinci q samitidir. Bunları da yazdıq. Yəni 3-cü sualı yazdıq. Keçən 4-cü suala Aşağıdakı sözləri cədvəlin müvafiq sütunlarında yazın. Cədvəlimizi veribdir, sözlərimizi də verib. Nə nə istir cədvəldə? Saitlə başlanılan şəkilçi artırdıqda son saiti də samiti dəyişən, saitlə başlanılan şəkilçi artırdıqda son samiti dəyişməyən. Saitlə başlanılan şəkilçi deyirsə, bir dənə saitlə başlanılan şəkilçi düşünün. Məsələn, "ın". Saitlə başdı, düzdür, "ı" saitini. Gəlin hamısını artıraq. Türk sözünə saitlə başlanılan şəkilçi artırın, necə olur? Kürçün. Görürsüz? Ç olduğu kimi qaldı, dəyişmədi ki, yox. Demək, kürcü bura yazacağıq. Kürç. Sonra qaşıq sözünə artırın, necə olacaq? Qaşığın. Q nə ilə əvəz olundu? ğ ilə. Demək, son sait dəyişir. Qaşıqda bura yazdık. Aşıq sözünə artırın, necə olar? Qaşıq sözü kimi. Aşığın. Görürsüz, aşıq qıdı artıq qığ ilə əvəz olundu. Demək, dəyişir. Aşığı da yazdıq, dəyişənlərə. Sonra papaq sözünə. Papağın. Görürsüz, qığ ilə əvəz olundu. Burda da dəyişdi. Papaq. Daha sonra buruq sözünə artırın. Buruğun. Q Qı, yenə ğ ilə əvəz olundu. Vuruqda da dəyişmə var. Vuruğu da yazdıq bura. Çiçək sözünə artırın. Çiçəyin ç ilə n-əvəz olundu, y ilə n-əvəz olundu. Demək, burada da dəyişir. Çiçək. Daha sonra istək sözünə baxaq. İstək sözünə artırın saitlə başlanılan şəkilçi. Məsələn, gəlin burdan yazaq. İstəyin. Görürsüz, ç y ilə n-əvəz olundu. Demək, dəyişir. Son samit istəyə də yazdım bura tüç tükü artırın tüçün görürsüz ç olduğu kimi qaldı saitlə başlanış şəkilçi artıranda demək tükü də yazacağıq bura daha sonra çələy necə olacaq çələyin çələkin demirəm ki çələyin deyirəm demək bu samit də dəyişir çələy də yazdım bura daha sonra məşk sözünə artırın məşqin dəyişmə var? Yox. Q də elə q olaraq da qaldı. Məşqi də yazdıq bura. Məşq. Çapənək sözünə artırın. Çapənəyin. Ç y-nin əvəz oldu demək dəyişib. Çapənəyi də yazdıq bura. Käpənək. Nitik sözünə artırın. Nitgin. Görürsüz q də elə q olaraq da qaldı demək dəyişmir. Daha sonra xalq sözünə artırın. S ilə başlanma şəkilçi. Xalqı gəydə iləqqə olaraq da qaldı. Dəyişmir, yəni xalqıda yazdım bura. Soyuq sözünə artırın. Necə oldu? Soyuq uydu, soyuğun oldu. Düzdür? Qğ-nın əvəz olundu. Demək soyuğu da yazacağıq bura. Soyuq. Müdriq sözünə artırın. Müdriçin. Görürsüz? Elə ç-ydi, ç çı olaraq da qaldı. Demək dəyişməyib. Müdriç Bəs salam. Demək, oldu necə? Qaşıq, aşq, papaq, buruq, çiçək, istək, kələm, çapənək soyuq sözlərində son samit saytla başına şəkilçi artıranda dəyişir. Çürük, türk, məşk, nitq, xalq və müdrəc sözlərində isə saytla maşına şəkilçi artıranda son samiti dəyişmir. Bu sözləri də qeyd edim. Keçirək 5-ci suala. Tələffüz forması verilmiş sözləri dəftərlərinizdə arfoqrafik normalara uyğun şəkildə yazın. Tələffüz norması verilibsə, demək, arfepik qaydada verilibdi. Biz bunu dəftərimizə, yəni səliqəli şəkildə yazılış qaydası, yəni arfoqrafik arfoqrafik nədir? Yazılış. Yazılış qaydasına uyğun şəkildə köçürdəcək. Anbar deyilir, bəs necə yazılır? Anbar Pələng deyilir, necə yazılır? Pələng. Çörək deyilir, necə yazılır? Çörək. Mürəccəb deyilir, necə yazılır? Mürəccəb. Çırpıç deyilir, necə yazılır? Çırpıç, c ilə yazılır. Çanaq deyilir, necə yazılır? Çanaq. Demək, arfoqrafik normalara uyğun yazılışı necə oldu sözlərin? Baxın, anbar, pələng, çörək, mürəkkəb, tərpic və çanaq. Bu sözləri dəftərinizə köçürdəcəksiz. 6-cı sualımızın izahına baxaq. Aşağıdakı sözləri söz tərkibinə görə təhlil edin. Demək, hansı sözləri veribdi bizə? Evrika, çaqqal, üfüq, zoologiya, təbi və konfrans sözlərini veribdi. Ə ilk öncə siz bunları nə yazmalısınız? Tələffüz formasını yazmalısınız ki, onları səs tərkibinə görə təhlil edə biləsiniz. Evrika elə necə yazılır? Elə də deyilir. Evrika. Sonra çaqqal sözündə. Çaq, gal bu formada deyilir. İndi bir-bir sözləri belə yazmayım. Gəlin təhlil etdikcə yazaq. Demək, birinci başlayırıq nədən? Evrika sözündən. İlk yazdıq 1. Evrika. Evrikanın tələffüz qaydasını yazırıq. Evrika. Səs tərkibində biz tələffüz qaydası üzərində aparacağıq, yazılış qayda, yəni yazılışa görə aparmayacağıq, tələffüsə görə aparacağıq. Birinci hansı hərf gəlir? Yəni hansı səs gəlir? E. Yazdıq E, ikinci V, R, E, K və A. Düzdür? E. E incə səittir. Daha sonra dodaqlanmayandır v açıq saitdir. Səs tərtibinə görə təhlil elədik. Sonra v v zəngiltili samitdir. Qar qarşılığı nədir? Qar qarşılığı da f-dır. Sonra r zəngiltili sonor samitdir. Nə deməkdir sonor? Sonor yəni qar qarşılığı və ya ümiyyətlə qarşılığı yoxdur. Zəngiltili sonor samitdir. Sonra i i incədir dodağlanmayandır. Dodağlanmayan və qapalı saitdir. Daha sonra q, q çar samitdir. Cingetli qarşılığı nədir? Cingetli qarşılığı isə qdır. A, a səiti qalındır. Daha sonra açıqdır və dodağlanmayan Bu oldu Evrika sözünün səs tərkibinin təhlili. Bunu qəşəngcə dəftərlərinizə yazırsınız. Keçək çaqqal sözünə. Çaqqal. Çaqqal sözünün ilk öncə tələffüz qaydasını yazırıq. Çaq qal. Bu formada deyil. Hansı səslərdən istifadə olunur? Ç, a, k, q, a-nı yazmışam də ikinci a-nı yazmıraq. Bir də l. Yəni bu səslərdən istifadə olunub. Ç çar samitdir. Dincetlili qarşılığı nədir? C. Sonra a qalındır. Açığıdır və dodaqlanmayandır. K samitdir, qardır, çar samitdir. Dincetlili qarşılığı nədir? Q samiti. Sonra q samiti cingiltilidir cingiltili samitdir. Kar qarşılığı, yəni k, k olur. Bunun əksidir. k samitdir. k da belə yazılır, də bilirsiniz ki, k istiqrəb belə. l-dakı cingiltili sonor samitdir. Sonor nə oldu bayaq dedik? Qarşılığı olmayan samitə biz sonor samit deyirik. Bu da oldu chaqqal sözünün səs tərkibi. Bunu da qəşəng yazırsız dəftərlərinizə. Üfük sözünün tələffüsü necədir? Q, q nə ilə əvəz olur? Sonda k ilə əvəz olunur. Burada da ö, f və k səslərinin tərkibini yazacağıq. Demək, ö incədir, dodaqlanandır və qapalıdır. Qapalı. Daha sonra f çardı, kər samitdir. Dəngiltili qarşılığı nədir? V samitidir. Sonra üfək k çar samitdir. Dəngiltili qarşılığı hansı samitdir? Q samitidir. Bu da oldu üfək sözünün səs tərkibi. Getdi zoologiya sözündə, zoologiya sözündə e, bu olar a ilə əvəz olunacaq. Belə olacaq zalogiya Bəzi mənbələrdə siz belə də görə bilərsiniz zalogiya. Yəni ç a-nı görə bilərsiniz, amma bu formada olmağı daha düzgündür, a-nın uzanması zalogiya, belə. E, demək, hansı səslərdən istifadə olundu? z, a, yəni bu olar a-nın əvəzi olundu l, o, j və y. Sondakı a-nı burada a-dan istifadə etmişəm deyə sondakı a-nı təkrarlayın yazmıram. z Siz deyən cingiltili samitdir. Z-nin qarşılığı nədir? Çalışın mən buradan sual verəndə siz cavab verin. Z-nin qarşılığı nədir? Kər qarşılığı Bax sizə vaxt qazandırım. Qarşılığı nədir? s Daha sonra a qalındır, qalın saitdir dodağlanmayandır və açıq saitdir. Daha sonra l zəngiltili sonor samitdir. Sonor samitdir. O saitdir, qalındır, açıqdır və dodağlanandır. Dodağlanandır. d zəngiltili samitdir. Çar qarşılığı nədir? Çar qarşılığı isə ç-dir. Sonra i incədir. Dodağlanmıyandır. Dodağlanmayan qapalı saitdir. Sonra y tingeltili tingeltili samitdir. Çar qarşılığı nədir? Çar qarşılığı x-dir. Yəni x dişdiriq. Bu da olur çar qarşılığı. Bu da zoologiya sözünün səs tərkibidir. Getdik təbii sözünə. Təbii sözü necə deyilir? Yəni i-nin biri düşür, ikinci i uzun tələffüs olunur. Belə. Hansı səslərdən istifadə olundu? t, ə, b və i. t çar səmitti. Çar daha doğrusu cin getiri qarşılığı d idi. Daha sonra ə incə sait idi. İncə saitdir, açıqdır. Dodağlanmayandır. Daha sonra b, cingətli samitdir. Qar qarşılığı, qar qarşılığı nədir b-nin? p. i də incədir, qapalıdır və dodağlanmayan saitdir. Dodağlanmayan sait. Bu da oldu təbi sözünün səz tərkibi keçirək növbəti konfrans sözünə. Konfrans sözündə necə olacaq? O A-nın əvəz olunacaq. Burdakı o A-nın əvəz olunacaq. Yəni hansı səslərdən istifadə olunacaq? K, A, N, F, R, A var, N varsa. Yəni burada an A-nın istifadə birinci də yazdığımıza görə də təkrar yazmırıq. K nədir? K çar səmitdir. Sonra zəngiltili qarşılığını yazırsınız. Zəngiltili qarşılığı qdır. A qalındır, açıqdır və dodaqlanmayandır. Dodaqlanmayan saitdir. Dodaqlanmayan sait. Daha sonra n zəngiltili sonor samitdir. Yəni çar qarşılığı yoxdur. Sonra f çar samitdir cingeltili qarşılığı nədir? cingeltiri qarşılığı v. r cingeltili sonor samitdir. Yəni n kimi. s də qar samitdir. sanın qarşılığı nədir? Daha doğrusu cingeltili qarşılığı nədir? cingeltili qarşılığı da z-dır. Bu da oldu konfrans sözünün səs tərkibi. Bunu da qəşəngcə dəftərlərinizə səliqəli şəkildə da mənim kimi yox tərcəh şəkildə yazırsınız. Bir-bir sözləri yazırsınız, sonra onların mən yazdığım kimi səslər tərtibini yazırsınız. Keçdik 7-ci tapşırığıımıza. 7-ci tapşırıqda nə olur? Gəlin birlikdə oxuyaq. Deyir ki, verilmiş nümunəyə əsasən dəftərinizə cədvəl çəkin və sözləri vurğulu hecanın yerinə görə müvafiq sütonlarda yazın. Baxaq, yəni sözlərin vurğusunu yazacaq. Paris sözündə vurğu hara düşür? Paris sözündə vurğu sona düşür. Paris demirik biz ona. Məsələn deyirik ki, Fransanın paytaxtı Parisdir. Paris. Görürsüz vurğunu sona atdıq. Cümlədə işlədəndə vurğunu tapmaq olur. Paris demirik ona. E, türklər Parisdir. Bizdə isə Paris vurğu sonda. Yəni neçəncə yecədadır? 2-ci yecə. Parisdə oldu 2-ci. Yəni Parisi bu xanaya yazacaqsınız. Paris. Paris. Sonra aksiya. Baxın gör necə deyirəm. Aksiya vurğunu hara atdım a-nın üzərinə. E, vurğunu tapmaqda çətinlik çəkirsizsə, yəni vurğu bilirsiz ki, saitin üzərində olur. Hər bir sözdəki hər bir saitin üzərinə vurğu atın. Görün hansını da normal şəkildə tələffüz olunur. Məsələn, inin üzərinə ata aksiya. Baxın, aksiya. Görürsüz, olmur. Sonuna atın aksiya. Aksiya olmur. Necə deyirik? Aksiya. Demək, vurğu hardadır? Birdə. Bura yazdıq. Aksiya daha sonra mən üstündə yazacağam 1 2 3 də olmaqla siz elə köçürdürsüz. Volga sözündə Volga vurğu hara düşür? O, o-nun üzərində. Deməli, neçəncə cədadır? 1-ci. Bu sütuna yazacaqsınız. Ankara. Ankara vurğunu hara atıram? 1-ci A-nın üzərinə atıram. Demək, bura yazacaqsınız 1-ci sütuna. Novator, yəni yenilikçi deməkdir. Novator bunu dem vurğunu atıram a-nın üzərinə neçəcə olur 2cəcədə olur 2 bu xaniyə yazacaqsınız. İtaliya baxın İtaliya t-nın üzərində də vurğu var İtaliya 2cəcədədir. Bura yazacaqsınız. Sonra Sumqayıt Sumqayıt bura hardadır? ı-nın üzərində 3cəcədədir. Bura yazacaqsınız. Fransa və Fransa vurgunu birinci a-nın üzərinə atıram. Birinci əcdadadır. Bunu da yazacaqsınız Buxariya. London. London birinci o-nun üzərinə atıran vurgunu. London. Birinci əcdadadır. Buraya yazacaqsınız. Daha sonra Dunay. Burada a-nın üzərində neçənci əcdadadır? 1, 2. Iki. İkinci əcdadadır. Buraya yazacaqsınız. Genosit. Vurğu i-nin in üzərindədir. Bu da üçüncü əcdadadır. Buraya yazacaqsınız Genosit sözün. 3-ə. Printer. Baxın, printer vurğunu hara salıram? Eyin üzərinə, yəni birinci səhifəyə salıram. Yazacaqsınız bura, birinci səhifəyə. İndi Stan vurğu hara düşür? İndi Stan A-nın üzərindədir. Neçənci səhifədədir? 3-cü səhifədə. Bura yazacaqsınız. Kiev. Baxın, Kiev vurğu əvvəldə birinci səhifədədir. Yazacaqsınız birinci sütuna. Aktual. Baxın, aktual Hansın? Mən Hansəyə can vurğulu deyirəm. Aktual, sonuncu. Sonuncu daha güvətli deyilir. Baxın, aktual demirəm ki, aktual və ya aktual e, qəlibə səsləri. Baxın, aktual. Necə deyirəm? Aktual. Görürsüz, vurğunu sona atıram. Demək, 3-cü əcdadadır bura yazacaqsınız. Latviya. Latviya vurğunu əvvələ atıram. 1-ci əcdadadır. Gəncə vurğu 2-ci əcdadadır. Yenisey Vurgu sonuncu, yəni 3-cü e cədadadır. Ya Ponia, Ponun üzərindədə, ya Ponia 2-ci e cədadadır. Galaktika A-nın 2-ci alınının üzərindədir Galaktika. Bu da 2-ci e cədadadır. Aquapark, Aquapark sonuncu saytın üzərindədir, yəni sonuncu e cədadadır, 3-cü e cədadadır. Mesenat A-nın üzərindədir, yəni 3-cü e cədadadır. Bowling və bolding. Vurğu əvvəldədir. Birinci əcadadır. Daşkənd vurğu ikinci əcadadır, yəni sondadadır. Aralıq, məsələn, desəniz, Aralıq dənizi, Aralıq vurğu sonuncu, yəni üçüncü əcadadır. Onu da bura yazacaqsınız. 1-1, yəni sözləri Parisdə ikinci oldu, aksiyada birinci oldu, digər sözlərin də üzərində qeyd olunub, xanalara səliqəli şəkildə qeyd edərsiniz. Bu da oldu, yəni 7-ci sualın izahı və 1-ci bölmənin son hissəsi olan dil qaydaları üzrə təkrar tapşırıqlarımızın izahı idi. Sağ olun, növbəti dərsdə görüşənədək.